Salam dostlar, kanalımıza hoş geldiniz. Əkizlərlə Namiqin mahnısını Biyabırçı adlandırdı. Müğənni Səidə Sultan, həmkarları Sevil Sevin Səfərovların meyxanaçı Namiq Qaraçuxurla ifasını tənqid edib. Xəbər verir ki, müğənni bu barədə şorun verilişinə danışıb. Trendlərdə ilk onluqda olan mahnılara münasibət bildirən Səidə, Əkizlərin və Namiqin Oxşamıram duetini bəyənməyib. Camat bu mahnını birinci kimi görürsə biabırçılıqdır. Belə mahnılar itə tökdür, doludur. Amma ondan sonra gələn zövqlü mahnıdır. Birincisi isə zövqsüzdür. Onu zövqlü mahnı deyirlər. Buna baxıb deməsinlər ki, paxıllıq edir. Çəkisi olmayan mahnıya necə paxıllıq edəsən? O mahnılar sadəcə zövq korlayır, pislik edirlər, deyə Səidə bildirib.